Toylarla bağlı vacib xəbər verilib. Covid pasportu, yəni sertifikatlardan birinin olması ilə idman sağlamlıq obyektlərinə girişə imkan veriləcək. İlkin olaraq, bu pasportların tətbiqi yalnız idman sağlamlıq mərkəzi üçün tətbiq ediləcək. Bunu Prezidentin köməkçisi, Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov operativ qərərgahın briefingində deyib. Amma gələcəkdə COVID pasportu olan şəxslərin digər müəssisələrə də çıxışına icazə veriləcək. Burada söhbət konsert, teatr, toylar və digər şənliklərdən gedir. Bu barədə əlavə məlumat veriləcək deyə o qeyd edib.